Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Tural Məmmədli təqdim edir. Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. ASTV xəbərin saat 10 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. 1918-ci ildə erməni millətçilərinin xalqımıza qarşı törətdikləri qanlı qətliamın soyqırımından 105 il ötür. 20-ci əsrdə Azərbaycanlıların kütləvi qırğını 1905-1907-ci illərdə Bakı, Naxçıvan, Zəngəzur, İrəvan və digər tarixi Azərbaycan torpaqlarında həyata keçirilib. 1917-ci ilin dekabrından 1918-ci ilin martına dək Daşnak Andranikin rəhbərliyi ilə erməni silahlı qüvvələri 197 Azərbaycan kəndini dağıdıb, əhalinin bir hissəsi öldürülüb, digər hissəsi evlərindən qovulub. 1918-ci il martın 30-undan aprelin 3-ünədək Bakı, Qarabağ, Naxçıvan, Zəngəzur, Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Salyan və digər yerlərdə azərbaycanlılar soyqırıma məruz qalıb. 10 minlərlə azərbaycanlı qətlə yetirilib, tarixi abidələr, məscid və qəbristanlıqlar dağıdılıb. ...1918-ci ildə Bolşevik erməni silahlı dəstələrinin Azərbaycan torpaqlarında həyata keçirdikləri kütləvi qırğınlar nəticəsində həlak olan 10 minlərlə Azərbaycanlının xatirəsinə Qubada soyqırımı memorial kompleksi yaradılıb. Hər il olduğu kimi bugün də soyqırım qurbanlarının xatirəsi burada yad edilir. Əməkdaşımız Sabir Bilalov da soyqırım memorial kompleksindədir. Birazdan biz onunla birbaşa bağlantı yaradacaq. Hörmətli tamaşaçılar, indi isə Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası barədə. Ekofəallar və qeyri-hökumət təşkilatları nümayəndələrinin 110 gündür davam edən aksiyadan son məlumatları Şuşadan bizimlə birbaşa bağlantı olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Elnur, salam, hər vaxtın xeyir, buyur, sözü sənə ötürürük. Salam Tural, hər vaxtınız xeyirli olsun. Aksiyaların 110-cu günündəyik. Tam 110 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində dəyişməyən mənzərə var. Yolun hər iki istiqamətində ekofəallar, vətəndaş cəmiyyət könüllüləri, QET mənsubları Azərbaycanın suveren ərazilərində törədilən yaşıl terrorun dayandırılması üçün mübarizə aparırlar. Və bu gündə heç ötən günlərdən fərqlənmir. Yolun hər iki istiqamətində ekofəallar şüarlar səsləndirirlər, fərqli dillərdə dünya, bəşəriyyətə müraciət edirlər. Fərqli dillərdə pankartlar qaldırıblar və bildirirlər ki, mütləq şəkildə onların tələbləri yerinə yetirilməlidir. Elə ötən günlərdə olduğu kimi bu gündə humanitar məqsədlər üçün yol açıq saxlanılır. Yəni aksiya ümumilikdə dinç xarakter daşıyır və ötən gün gün ərzində kifayət qədər avtomobilin keçidini də biz qeyd aldıq. Ümumilikdə 100-ə yaxın avtomobilin fərqli saatlarda, fərqli istiqamətə hərəkəti reallaşdı. Bu bir daha aksiyanın dinç xarakter daşımasından xəbər verir. Tural, onu da bildirim ki, ötən gün axşamdan başlayaraq Şuşanın təbiəti həqiqətən də bizi heyrətləndirməyə davam edir. Şuşada çox soyuq hava hökm sürür. Baxmayaraq ki, bir həftə idi ki, artıq günəşli hava var idi və hazırda temperatur mənfinin altındadır. Amma bütün bunlara baxmayaraq, aksiya iştirakçıları elə ilk gündə olduğu kimi yüksək əhval ruhiyyə ilə öz deyiş mübarizə və mücadilələrini davam etdirirlər və bildirirlər ki, Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərin qanunsuz istismarı mütləq dayandırılmalıdır və müvafiq qurumların, monitoring qruplarının həmin əraziyə səfəri təmin edilməlidir və bu tələblər yerinə yetirilən günə qədər bu mübarizəni davam etdirəcəklər. Turan, gün hələ yeni başlayır. Mənim çatdıracaqlarım isə bunlardan ibarət idi. Qarşıdakı xəbər saatlarında yəqin ki, yeni canlı bağlantılarımız olacaq və yeni məlumatlarla sizin və tamaşaçılarınızın qarşısına çıxmağa hazır olacağıq. Söz yenidən sizdədir. Təşəkkür edirik Elnur məlumatlara görə. Hörmətli izləyicilər, bizimlə birbaşa bağlantı əməkdaşımız Elnur Tofiq idi.
İşğaldan azad edilən ərazilərdə mina təmizləmə əməliyyatına dəstək məqsədi ilə Mina Təmizləmə Agentliyi ilə Dövlət Gömrük Komitəsi arasında anlaşma memorandumu imzalanıb. Məqsəd işğaldan azad edilən ərazilərin təmizlənməsində mövcud resurs və imkanlardan səmərəli istifadə, eyni zamanda kinoloji sahədə qarşılıqlı əməkdaşlığının inkişafıdır. Tədbirdə kinoloji mərkəzin əməkdaşları da mina və partlayıcı sursatların təhlükəsinə dair maarifləndirmə təlimlərinin keçirilməsi müzakirə edilib. Birgə əməkdaşlığın perspektivləri nəzərdən keçirilib. 31 mart 1918-ci il tarixi yaddaşımızdan heç vaxt silinməyən soyqırımdır. Erməni millətçilərinin xalqımıza qarşı törətdikləri qanlı qətliamlardan 105 il ötsə də, soyqırımı qurbanlarının xatirəsi bugün də yad edilir. Hazırda Quba Memorial Kompleksində olan əməkdaşımız Sabir Bilalov bizimlə birbaşa bağlantıdadır. Soyqırım qurbanlarının xatirəsinin yad edildiyi mərasim barədə son məlumatları o çatdıracaq. Sabir, hər vaxtın xeyir, sözü sənə ötürürük. Salam Tural, hər vaxtınız xeyir. Bəli, ermənilərin keçən əsrin əvvəllərində törətdiyi əsrin faciələrindən biri olan faciədən artıq 105 il ötür və bu dövr ərzində biz hər il bu faciəni qeyd etmişik. Elə bu ildə həmin form insanlar artıq memorial kompleksini ziyarətə başlayıb. Saatlarından ziyarət başlayıb və hazırda da davam edir. Günün irəliyən saatlarında isə bu intensivləşəcək və bu faciə haqqında onu deyə bilərək ki, faciə Bakı, Şamaxı, Göyçay, Zəngəzur və digər əraziləri əhatə edirdi və ermənilər həmin dövrdə bu ərazilərdə qırğınlar törətmişdilər. Həmin ərazilərdən ən çox insan ölümünün, ən çox qırğınların törədildiyi ərazilərdən biri də məhz Qubaydı və burada qazıntılar aparıldıqdan sonra məhz bu memorial kompleks yaradıldı. Burada kütləvi məzarlıq aşkar edildi və artıq bura kütləvi məzarlıq aşkar edildikdən sonra insanların da gəlib ziyarət etdiyi bir yerə çevrildi. Ümumiyyətlə, ziyarət başlayıb qarşıdakı efir saatlarında isə biz müsahibələr və digər faktları diqqətinizə çatdıracaq. Bu saatə isə bizdən bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik Sabir məlumatlara görə. Ermənistanın davamlı təxribatları, öz üzərinə düşən öhdəlikləri yerinə yetirməməsi bölgədə sülhə mane olur. Bu fikirləri Xarici İşlər Naziri Ceyhun Bayramov Ramallahda Fələstin Dövlətinin Prezidenti Mahmud Abbasla görüşündə diqqətə çatdırıb. Nazir Ceyhun Bayramov 44 günlük vətən müharibəsindən sonra regionda mövcud vəziyyət, post-münaqişə dövründə bölgədə sülh və təhlükəsizliyin bərqərar edilməsi, nəqliyyat və kommunikasiyaların açılması barədə məlumat verib. Qeyd edilib ki, 30 ilə yaxın işğal nəticəsində yurdlarından didərgin düşmüş məcburi köçkünlərin öz torpaqlarının ləyaqətli qayıdışının təmini istiqamətində Azərbaycan tərəfindən bərpa və quruculuq işləri həyata keçirilir. Fələstin Prezidenti Mahmud Abbas Azərbaycanla əməkdaşlığın gündəliyinin beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı dəstək və həmrəyliyin təqdirə layiq olduğunu məmnunluqla qeyd edib. Qoşulmama hərəkatının sədri kimi Azərbaycanın hərəkatın gücləndirilməsi, o cümlədən üzv dövlətlərin fəaliyyətinin əlaqələndirilməsi istiqamətində həyata keçirdiyi təşəbbüslərin təqdirə layiq olduğu bildirilib. Rusiya-Ukrayna müharibəsi davam edir. Xarkov gecə saatlarında dron və raket hücumuna məruz qalıb. Rusiya qoşunları Ukraynanı şimal istiqamətində dron və raket atəşinə tutub. Xarkova buraxılan 10 ədəd şahid pilotsuz uçuş aparatından 9-u havada vurulub. Bundan əlavə şəhərə 9 raket atılıb. Mərmilərdən 6-sı mülki infrastruktur obyektlərinin üzərinə düşüb. Ölən və yaralıların olmadığı bildirilir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə, ümumilikdə ötən sutka ərzində Ukrayna ordusu Rusiya qoşunlarının 80-dən çox hücumunu dəf edib. Döyüşlərin əsas episentri Baxmut, Avdiyevka, Mariinka və Belogorovka şəhərləridir. 400 dniv naşıya boronu. Ukrayna Prezidenti Volodymyr Zelenski video müraciətində 400 günlük müqavimətin nəticələrindən danışıb. Tam miqyaslı təcavüzə qarşı 400 günlük müdafiəmiz. Bu, keçdiyimiz nəhəng yoldur deyə dövlət başçısı Ukrayna hərbçilərinə və onları dəstəkləyən hər kəsə təşəkkür edib. Zelenskinin sözlərinə görə, Ukrayna indi qələbəni yaxınlaşdırmaq üçün aktiv hərəkətlər hazırlayır.
Biz növbəti adımlarımızı, fəal hərəkətlərimizə hazırlayırıq. Qələbəmizin yaxınlaşmasına hazırlayırıq, deyə Zelenski bildirib. Xavər Əliyeva, Elnur Orucov, ASTV Xəbər. Türkiyə Böyük Millət Məclisi Finlandiyanın NATO-ya üzvlüyü protokolunun təsdiqi ilə bağlı qanun layihəsini qəbul edib. Parlament üzvləri qərarı yekdili ilə dəstəkləyib. Sənəd təsdiq üçün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana göndəriləcək. Qeyd edək ki, Finlandiya bir neçə ay əvvəl NATO-ya üzv olmaq üçün ərizə ilə müraciət edib. Hindistanın Madhya Pradesh ştatında məbəddə döşəmənin çökməsi nəticəsində 35 nəfər ölüb, bir neçə nəfər var yaralanıb. Hadisə İndor şəhərindəki mağara məbəddə baş verib. Təxminən 30 nəfərin üzərində dayandığı döşəmənin çökməsi nəticəsində zəvvarlar quyuya düşüblər. Hadisədə xəsarət alan 13 nəfər xəstəxanaya yerləşdirilib. Ölənlərdən 10-u qadındır. Bir neçə nəfər, o cümlədən bir uşaq itkin hesab olunur. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Dəyərli izləyicilər, ASTV Xəbərin saat 10-u olan buraxılışını təqdim etdik. Növbəti görüşümüz saat 12-də olacaq. Hələlik.